Vətən müharibəsindən sonrakı təhlillər onu göstərir ki, ordumuz müharibə vaxtı qarşıya qoyulan vəzifələri layiqincə yerinə yetirib. Bunu Azərbaycan ordusunun raket və artilleriya qoşunlarının zabiti polkovnik Pərviz İbrahimov deyib. Bununla yanaşı əsas qarşıda duran e, bir çox məsələlər məsələlər var. Onlardan gecə məhdud görmə şəraitində dağlıq ərazilərdə düşmənə daha da keskin zərbələr endirmək, daha effektiv atəş tapşırıqlarını yerinə yetirmək üçün, daha effektiv raket zərbələri endirmək, atəş tapşırıqlarını yerinə yetirmək üçün pilotsuz uçuş aparatları ilə qarışıqlı fəaliyyəti geniş tətbiq etmək, onlardan alınan kəşfiyyat məlumatlarını analiz etmək və bununla da düşmənə daha da dərinliyə yerləşmiş, dərinlikdə yerləşmiş müxtəlif hədəflərə Artıq rezervləri endirməkdir. Şəxsiyyət hazırda çöldəxslərlə məşğuldur. Şəxsiyyətin mənəvi psixoloji vəziyyəti daim yüksək səviyyədədir. Perviz İbrahimov bildirdi ki, hazırda ordunun şəxsiyyəti döyüş hazırlığı planına uyğun olaraq bölmələrin səhra vərdişlərinin daha da mükəmməl səviyyədə artırılması istiqamətində fəaliyyətini davam etdirir.